Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda Apark yaşayış kompleksində 18 mərtəbəli binanın 16-cı mərtəbəsində ümumi sahəsi 36 kvadrat metrdən ibarət əşyalı, iki otağa düzəlmə gözəl bir mənzil təklifimiz var, dəyərli izləyicilər. Mənzildə qonaq otağı, zal, studiya tiplidir. Qiymət əla qiymət təyinləmişdir, sənəd müqavilədir, nəqd pula satılır. Lift var binada, nəzərinizə çatdıraq. Mənzilin sizə qonaq otağı zalından təqdimat aparırıq. Studiya şəklindədir. Mənzildə təmirdən sonra yaşayış olmamışdır. Əşyalar qoyulub, hər bir yüksək səviyyədə təmiri aparılıb və yaşayış olmayıb. Gözəl bir təklifdir, döşəmə laminat bir döşəmədir. Mənzilə alıb dərhal köçüb yaşaya bilərsiniz, dəyərli izləyicilər. Sizə mənzilin təqdim edək. Bu hissədə yataq otağıdır, yataq otağına daxil olaq. Mənzildə yataq otağıdır, yataq mebeli də burada görürsünüz, çarpayısı var, pərdələr. Hər biri yüksək təmiri nəzərə alınmışdır və mənzilin qarşısı açıqdır. Qarşısını kəsən hər hansı bir mərtəbə dişli yoxdur. Gözəl bir panoraması var. Metlak qranit olan hissələr istipoldur. Mənzilin girişidir, giriş qapısıdır. Sağ tərəfə gəldikdə isə mənzildə yerləşir mənzilin ümumi sanitar qovşağı, bütün aksesuarlar vardır. Dəyərli izləyicilər, çox əla, sərfəli bir təklifdir. Qiymət açıq hava elan ediləcək. Ciddi real alıcıya mənzil göstərilir. Əgər sizin də satlıq əmlakınız varsa, mənzil alıb satmaq istəyirsə, bizə etibar edin, bizi izləməyə davam edin. Bu günə bu qədər, sağ olun.